üçün onlar pozludana Adnandan Bihterden sonra çıx söylə çıxdı. Nə bilim, bu xoş qədəmlə Zaurun verişi xeyir-şər verişindən başqa tay hər şey oxşuyur. Da görmədiyim şey qalmadı mənim bu verişdə. Qız qaçır xalası oğluna, nə bilim, dayısına, öz batısının ərinə. Əri gəlib bunu axtarır. Nə bilim, çıxır gün el, qayıt gəl evə. Nə paltarlarımı iynirəm, nə bilim, nəyimi iynirəm. Mən o verişdə dayı bir gün yaxşılıq edirlər, 10 gün kişi arvadını axtarır, arvad kişini axtarır. Ana çıxıb üzün cırır, qızını axtarır. Elnara məni qıskanır. Mənim nəyimə lazım Elnara səni qıskanır. Şalvar alıram dava, nə bilim, tumuş alıram dava. Biz buna niyə baxmalıyıq ki? Çıxır. Kül başıva, lent bağlayıb evinə gətirib arvad eləyib. Çıxıb efirdə deyir ki, mən deyir DNT test istəyirəm. Sənin DNT test istəməyin sənin birbaşa ölkədə özü peysər çıxartmağındır ki, sən arvadın deyil, mənim arvadım deyil. Sən necə kişisən ki, sən arvadından şübhələnirsən DNT test istəyirsən. Deməli, sənin kişiliyi və uverinliyin yoxdur ki, sənin arvadın sənin yanında kiməsə zad eləyə bilər də, belə çıxır sənin üçün. 170 manata görə özün peysər çıxartdı qoydu ora. Nə var, nə var, 170 manat verməsin. Milyonlar bildi ki, bu peysərdir. Hələ oradan arvad da belə eləyir. Mən razıyam. Mən razıyam. Deyində test edirəm. Az sən mənliyin şəxsiyyətin olsun. Mən olsam duraram ayağa deyirəm ki, sənin kişi başı var. 170 manatıva da qusum. Sənə də qusum. Sənin bacıva da qusum. Anova da qusum. Sənin yanında uzana uzana verdirən anan olar, bacın olar. Götür 170 manatıva da sox bir yerə və bas bayıra. Heç sənin o 170 manatıva da soxum yerə. Elə peysərdən 170 manat almaqdan salmamaq məsləhətdir. DNT testi. Baxdığımız efirlərə bax. DNT testi. Kişi arvadından DNT testi istəyir. Birbaşa özün çıxardır da, qaqaş. Bir də deyir, özü neçə dənəsi istəyib. Ona baxır istəyir, bu buna baxır istəyir. Öz arvadından DNT testi. Öz uşağından şübhələnir. Uşağın 5 yaşı var. 5 ildir uşağa bu baxır, indi yadına düşüb ki, uşaq birdən qonşudan olar. DNT testi istəyirəm. Yatıb, yatıb, indi ayılıb. Hələ xoş qədəm də sual verir ki, əmin sən özü və xanım, eləyək DNT testi. Bu birbaşa qadını alçatmaq deməkdir. Mən o verişin aparıcı olsam, o kişinin uluğumundan soxaram, əyəb, tumancaq onu efirdə çıxardaram küçək ki, dur, bas bayra. Sən birbaşa qadını alçadırsan efirin ortasında. O da deyir, hə, əminəm. Elə hamımız bir bezin qırağısız. Bez özü də sənsən elə. Hamımızı deyəndə yəqin ana bu bacıvı da nəzərdə tutursa. Sənin anan bacın da bir qadındır. Arvadın da bir qadındır. Sən yerdən düşməmsən. Buradan çıxmışsan. Qaş qaldıq. Təbrik edirəm. Niyə ərə getmiş, əv? Allah səni güldürsün. Güldürəcək. Kolu aziz. Nə içim? Bax, su içim. Nəyə danışırsınız? Elə bir siz bütün günü qrafikadan suyu töküb içirsin. Nə art istəyirsiniz? Bu cipsini kolanı yiyən içən mənəm bütün günü. Elə bil Azərbaycanda bir dənə kola içəm mənə. Mənə də məsləhət verilə, elə bir dənə kolan alan mənə Bakı şəhərində. Çay. Mən çay xoşlamıram. Buna da nə qatıblarsa tərkibini, adam əl çəkə bilmir. Bizim tərkibimizə də qatsaydınız, oğlan da bizdən əl çəkməzdi. Uy ölürəm. Siqaretdir, maşındır. Buna verdiyi dəyəri heç bir kişi vermir də qadına. Birinci maşın gəlir, gecə bir yerin ağrıyar, kişi dönüb sənə baxmaz. Bir dənə maşından siqnal səsi gəlsin, tumancaq çıxacaqlar çölə. Siqaretdir, səndən çox siqaretlə vaxt keçirdirlər, ölürəm. Uy Allah. Tac atın qızlar. Buna baxın, tacı da var. 25 dənə tacı qoymuş. Yaxşı ki, 100 min dənə tacı qoymamışam, ey. Nə yazıb? Ləman, bayram oxşu, sən zarafat eləm. Güldüm.
Zarafatın hoş oldu. Hızlı. Sağ olmaz, çok sağ ol. Öyle sevindim, çok hoşbaxt olmağıma. Canımsan, canım, canımsan. Üst bastı beni. Öldüm ben de. Ekran tıklayın da uşaqlar, spamdan çıxaq yavaş yavaş. Tıklayın, bir de bacımıza taclar atın. Tac atan kızlarıma takip atıram. Bir de burada Dino var, Dino atın mənə. Dino koymuşam, burada şey var burada, yaşıl rəngdə. O Dino'dan. Gerek oyun oynayayım mı hediye atasız? Evlenmişsin Laman. He, evlenmişim. Yemeği pişseydi yiyip giderdim. Su kaynasaydı makaron töçerdim. Diyeceğim. Ana. Makaron yediğim vaxtları yaddan çıxartmaq. Elə bil makaron ucuzdur. Gələcəklər indi. Peşmanım döner yeməyimə. Makaron yediğim vaxtları yaddan çıxartmaq. Elə bil makaron ucuzdur. Valla makaron dönerden bağlı. Neyniyə oğlan bizi sevsin? Tumuşunu tək başına sevəcək. Neyniyə cəzən? Sağacaqsan. Paltar gördüm, atırsan Instagram'da. Açıq aşkar. Göstersen bunu istəyirəm. Lomsuz da, öyle de bilmedim ki. Çıxotu başında. Valla belə gəzirsən oğlan yanında, göy deyəcək ki, bu nə sakit, nə tərbiyəli, nə mədəni qızdır. And ola Qurana, Allaha maraqsız olacaqsan onun üçün. Adrenalin axtarırlar onlar. Gülmək, danışmaq ki, oğlanlar xoşdur ki, otursunlar bütün günü, dərdin danışsın, qız da oturub ona qulaq assın. Amma sən dərdini danışma. Bəli, mən elə eləyirəm, mən şıltaq qadınam, deyib gülürəm, danışıram. Dərdin danışır, məcburam, otururam, qulaq asıram. Asıram, deyim de kişilerin psixologiyası var. Asıram, danışıb, qutaranda sonra gülüb danışıram. Mən xoşum gəlir. Yoxsa lom kimi sakit otur, göyün o el olanda tərbiyəli olurlar. Yemək yemək utanır oğlan yanında. Axır sən bu yanda yemək yiyəcəksən də. Qəndən çay içməyə, qəndin səsi gəlir, utanır. Nəyə utanırsa, bas geçsin dana. Mənim də padruqam vardı. O vaxtı mənim də sevgilim vardı. Mən istədim ki, padruqamın dostu, oğlan dostu vardı sevgilimin. Dedim ki, bu lomdur da, qoy bir dənə də buna düzəldim, qoy bu da istifadə eləsin. Oğuzun bacı, tanış elədim. Qız bir də görürüm, iri-iri qap. Deyirəm, nə olub, deyir, öskürmək istəyirəm, utanıram. Deyim ki, sənin başına, sənin boyu yerə soxum mən. Çıxı, çöyle öskürü gəl. Gicdi bu, dəridi bu, səydi bu. Sonra bir də gördüm, oğlanın başına çıxır. Ay qızım, utanmaq zat nədir? Məni keçib. Mən Instagramda zatda paltar göstərirəm ki, bunu bəyənmişəm də. Məsəl üçün, mən xoşum gəlir, aldıram. Və yaxud da gedirəm küsədə vitrində paltar görürəm, aldıram. Almırdı, ayrılırdım. Bir də gördüm, yığırdı anama. Ona denən onu ona alacam. Mən də onun üstünə birini qoyurdum, ikisini aldırırdım, elə barışırdım. Bir taşda iki quş. Arada küsmək lazımdır. Hər gün danışanda mənasız olur. Küs ki, dəyər versin. Vay, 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 nədir? Görüşəndə nə inirdim? Görüşürdüm ki, otur birinci yeməyimizi yeyirdik. Acı qarnına nə gəzədik ki? Sonra otur biraz xala xətirin qalmasın. Gəzirdim ki, xətirlərinə dəyməsin. Gözə girirdim bu magazinlərə. Aaa, nə qəşən köyün idi, göyündü gördüm. Girirdim içəri alırdım. Mənim yanımda, mən pul, oğlan yanımda mən pul verməcəm. Məqin 5 pantov döyür. Ona verdirirdim pulu. Qızı çim deyilirdim belə ki, birində sən get. Mal kimi durub baxırdı. Seylər qırılmış. Dedim, olsa da bunlar bizi almayacaq. Bunlar gidib anasını istədiyi qızı alacaq. Mən bunlarda bizi almaq potensialı görmürəm. Ona görə də bacım qurban. İstifadə ilə çıxsın, geçsin. Bəlkə yoxudur. Niyə yoxlarıdır ki? Niyə yoxlardır? Əyinlərinə, başlarına baxırsan, özlərinə qoyduğu maya baxırsan, əllərindəki telefona baxırsan, aylıq maaşlarına baxırsan. Yoxlarda sevgililər olmasın. Nə, acıza qalmışsınız?
Yoxudur. Yoxudur nəyimizə lazım yoxudur. Axı səhərə getməlisən də. Oy. Oy. Niyə yoxudur? Valiklərə çatanda var rarıdır. Yoxudur başqa şeydir. O sən sevdiyin, dəyər verdiyin, həqiqətən həyatında sən alacaq bir insan olar. Dəyər verdiyin insan. Onun olmayanda sən eləyərsən, sənin olmayanda o eləyər. O başqa şeydir. Amma belə səndə danışdın, axırda da gecə xalası qızın ağzına. Sən onun bütün başına. İstifadə elə vızqırdıb gedəndə də ciyarın yanmasından. Tac atın mənə qızlar. Deyəm sənə alacaq nişanlındır, ərindir. Pis gündə, yaxşı gündə yanında olarsan. Demirəm ki, ərvin pulu yoxdur, at ged ərvi. Pulu yoxdur, pulunu tap. Bəlkə yoxudur. Sən elə də yoxudur yazan var ha. Sən ağız belə sıçaram. Güya sən pul olmayan oğlanla danışarsan da. Get artisti eləməz burada. Xeyr, düz danış. Lovi, sənin dədəvin coruna and olsun, sənin vidinə baxan kim bilinir ki, kim ata çıxıb 50 qəpik qaytaranlardansan. Quranımıza and olsun deyirəm, sən pılsız sıçmırsan, ha. Lovi, yo. Düz danışmırsan. Mənim tanışım var, evlənəcəkdi. Getdi bankdan, oradan, buradan, yazıq qız. Götürdü, balıq bürcündən danışan. Balıq bürcləri niyə belə bəxtsizdir, taleysizdir? Qızlar, balıq bürcün sevgidə bəxti gətirmir. Niyə belə olur? Nədən? Danışdı, bacın qurban. Oğlum dedi, heç gələcəm. Getdi yazıq qız bankdan, oradan, buradan, pulun götürdü, düzəltdirdi mi? İndi oğlan deyir ki, işləmirəm. İşim dayanıb. Ondan qaba bir dənə oğlandan danışırdı. 6 il, elə bil Santa Barbara serialı çəkildi. Dedim, ay bacı, 1 il keçdi, 2 il keçdi. Bu hasan gələcək, bu çətin bir şey deyil. 200-300 manat üzüyü alıb, bilə taxır, barmağı var. Çətin bir şey deyil. Pılı yoxdur, problemləri var. Pılı yoxdur, problemləri var. 6 illi sevgilisinə, 4 illi sevgilisi yığmazmı? Özü də boşanmış gəlin. Məni ilə bir yerdədir, subay oğlan. Məni sevir. 4 ildir mənləndir, əli üzündə qalmazmı? Oxurda heç də onu aldı, arvad elədi, bu da qaldı, baxa-baxa. Yətərdi. Mən o qədər dedim ki, bunu vızqırd elə. Təhmacib, sağ ol. Bunu vızqırd elə. Yo, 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 sevirəm. Bunu vızqırd elə. Hələ depresiya düşmüşdü ondan sonra. Başa düşürəm, 6 ildir danışırsan. Amma mən eləsinə görə niyə depresiya? Mən ərimi atıb gəlib tortla qeyd edən adama. Mənim amam mənə belə baxırdı. Ki, bu gicdir, bu baş satmır. Mən xasiyyətim elədir, qızlar. Mən gözümdən düşdünsə, füsü. İllərlə də danışsam, mən bir dəfə silən adamım. O xarakter var məndə. İyrənin bəsimdir. Gözümdən düş, bəsdir mənə. Ay, bağlanmışam, ay, öyrəşmişəm, belə şey mənə süpuflodur. Gözümüzün qabağında elədim ki, pəri çox sağ ol. Gözümüzün qabağında vızqırd elədim ki. Məndə elə şey yoxdur. Nə depresiya, nə bir şey. Getdi, getdi. Xəyanət elədi, elədi. Vızqırd, vızqırd, füsü. Mən eləyəm. Mən danışdığım kimi olduğumu sizə sübut elədim burada. Bəlkə də çoxları elə bildi ki, mən bağışlayaram qadım. Gördünüz, mən heç almadım belə. Mən həyatda, burada nə danışıramsa, nə xarakter. Həyatda da odur məndə. Qadın özünə dəyər verməlidir.